Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Sizinlə bugün abituriyent verilişidir. Bilirik, dünən məlum 1-ci və 4-cü qruplar üzrə imtahanlar keçirildi, təkrar imtahan keçirildi və nəticələr hamıya maraqlıdır. Nəticələr hamı üçün həyəcanlıdır. Necə olacaq, kim hara qəbul olacaq və bütün bu suallarınızı cavablandırmaq üçün bugün qonağımız var studiyada, həmişə olduğu kimi təhsil üzrə ekspert İlkin Məhərrəmov qonağımızdır. Xoş gəlmisiniz İlkin müəllim. Xoş gördük Günar xanım, hər vaxtınız xeyir. Bayaq söylədiyim kimi hamı həyəcanlıdır. Həm valideynlər, həm tələbələr. Hamı nəticələrini bilmək istəyir. Hamı istəyir öyrənsin ki, görəsən dünən ikinci cəhd imtahanlar necə keçdi və kim hara qəbul olacaq. Əvvəlcə gəlin qısaca deyin. Dünənki imtahanların nəticələri necə oldu? Sizcə suallar çətin oldu yoxsa yox? Günar xanım, təşəkkür edirəm. Əslində ilkin olaraq onu qeyd edeyim ki, yəni bizim bu ikinci cəhd imtahandakı nəticələrlə bağlı abituriyentlərin ya da valideynlərin gözləntiləri açıq belə səmmi olaraq deyim ki, o qədər də yuxarı deyildi. Bunun səbəbi nə idi? Çünki bir həftə bundan əvvəl 2-ci, 3-cü qrupların 2-ci cəhd imtahanı oldu və orada imtahan çox ağır oldu. Bu artıq 1-ci, 4-cü qruplar üçün bir əslində bir mesaj idi, bir siqnal idi ki, yəni 2-ci cəhd imtahanları o qədər də asan olmayacaq. Bunu biz əvvəlki verilişlərdə də müzakirə elədik. Biraz yəni mövzunu orada müzakirə elədik ki, bunun səbəbi nədir? Burada buraxılış imtahanlarının biraz asan olmaq məsələsi var idi. Ona görə məcbur blok imtahanları çətin olmalı idi və Dövlət İmtahan Mərkəzi bəlkə də yəni bu ilə yenə deyirəm, müəyyən bir balanslaşma yaratmaq istəyirdi. Təbii olaraq yəni gözlənilər kimi 1-ci, 4-cü qruplarında 2-ci cəhd imtahanı mən deyərdim ki, yəni bununla müqayisə eləyim. Yəni biraz bir müqayisə olmalı. Yəni nəyə nəzərən çətin, nəyə nəzərən asan. Yəni biz öz yanımızdan durub buna çətin, buna asan deyənmərik. 1-ci cəhd imtahanına nəzərən çətin idi. Yəni 1-ci cəhd imtahanında iyun ayının 2-si bildiyiniz kimi 1-ci, 4-cü qrupların 1-ci cəhd imtahanı olmuşdu. Blokun 1-ci cəhdi oldu. Bu imtahan həmin imtahana nəzərən çətin oldu. Amma uşaqlar ikinci cəhd ona görə imtahan verirlər çox vaxt ki, nəticələr yüksək olsun. Yüksək olsun, bəli. Bunu yenidən biz keçən verilişlərdə də bunu müzakirə elədik. Amma çox təəssüf ki, yəni bu il o olmadı. Yəni bunun, əslində bu imtahanlar şans imtahandır. Yəni bu imtahan abituriyent üçün bir şansdır. Abituriyent bunu dəyərləndirməlidir. Birinci imtahandakı səhvlərindən nəticə çıxardıb, burada onları düzəldib, balını artırmaq üçün bu imtahana gedir. Amma çox təəssüf ki, bu il ikinci cəhd imtahanları həm ikinci, üçüncü qruplar üçün, həm də birinci, dördüncü qruplar üçün birinci cəhd imtahandan çətin oldu. Yəni özdə, mən sizə deyim ki, Günar xanım, yəni kifayət qədər çətin oldu. Məsələn, kimyası, dünənki imtahanın kimyası kifayət qədər ağır olub, fizikası ağır olub. Bəlkə biraz riyaziyyatda, belə deyim də, biraz ehtiyatlı davranıblar. Bir də dördüncü qruplarda da biologiyada biraz belə humanist davranıblar. Amma kimya, fizikada uşaqları kifayət qədər sıxıblar və bu mən sizə belə deyim, yəni dünəndən bu tərəfə məsələn mənim özüm bir yəni şəxs olaraq mənə kifayət qədər yəni mesaj, zənglər olur. Yəni hələ mənə zəng eləyib, yəni belə açıq belə deyim də, yəni balın qaldıran abituriyent görməmişəm. Yəni hamı mənə ancaq yığır ya da məsəl üçün ümumiyyətlə sosial şəbəkələrdə, digər yerlərdə, amma yəni birinci cəhd imtahandakı balınla artıq işini planlayır ki, nə eləyə bilərəm. Necə fikirləşirsiniz? Hər iki qrup üzrə orta ballar nə qədər olacaq, neçə olacaq? Burada Günar xanım, biraz məsələ fərqlidir. Bunu mən hər dəfə deyirəm, yəni yenə də vurğulamaq istəyirəm. Orta bal o qədər də yüksək deyil. Yəni orta bal əslində müəyyən bal aralıqlarında konkurs ağırlaşacaq. Məsələn, yüksək ballarda konkurs ağır olacaq. Yəni buradan bunu bütün abituriyentlərə də deyim. Məsələn, tibb ixtisası 4-cü qrupun top ixtisasıdır. Ən yüksək, yəni ballı ixtisas. Ya da məsələn, 1-ci qrupun ən yüksək ballı ixtisasları eri alt qrupunda, yəni informatikada Bakı Neft Məktəbinin ixtisaslarıdır. İnformasiya təhlükəsizliyidir, proses avtomatlaşması mühəndisliyidir, kompüter mühəndisliyidir. Bunlar ən top ixtisaslardırlar. Yəni bunların balında konkurs ağır olacaq. Çünki güclü uşaqlar buraxılış imtahanında da yaxşı bal götürüblər və blok imtahanında da lazım olan ballarını götürdülər. Yəni digər uşaqlardan fərqli yuxarı bal götürdülər. HB-də ki, burada problem nədə olacaq? Yəni ən ciddi problemlərdən biri yanacaq limitli ixtisaslarda. Yəni bu blok imtahanlarında 100 baldan aşağı bal yığan kifayət qədər abituriyent var. Və bu çox böyük bir problemdir. Yəni 100 balın altında qalan abituriyent limitə düşür və limitə düşən abituriyent yalnız və yalnız müəyyən olunmuş bir neçə ixtisası yaza bilir. Orada çox ciddi bir, yəni rəqabət olacaq. Bu il yəni dəhşət olacaq orada. Yəni uşaqlar siz lap qorxudursunuz. Yox, bu reallıqdır, həqiqətən bu reallıqdır. Yəni amma məsələn orta ballarda, orta bal dediyim nədir? Məsələn 350-dən 350-500 arası olan ballarda bəlkə də ballar düşəcək. Keçən ilə müqayisədə necədir? Keçən ilə müqayisədə orta ballar aşağı salına bilərmi? Yox, burada məsələ belədir. Mən sizə bunu deyim də. Yəni orta bal, yəni ümumi olaraq bir orta bal çıxarsaq, orta bal keçənkindən yuxarıdır. Bunun da səbəbi buraxılış imtahanlarıdır.
Çünki buraxılış imtahanı çox asan oldu. Uşaqların bütün elə balı götürsək, bala görə baxsaq, bala görə bir ortalama çıxartsaq, orta bal keçən ildən yuxarıdır. Amma məsələ nədədir? Məsələ ondadır ki, orta bal yuxarı olsa da məsələn uşaq gedib, məsələn mən sizə bəlkə minlərlə tələbə göstərirəm ki, buraxılış imtahanında 140-ın, 150-nin üzərində yığıb, amma gedib blok imtahanında inanın mənə 100-ü keçməyə o tərəfə, 50-ni keçəməyib. Və bu çox böyük problemdir, həddən artıq problemdir. Yəni abituriyent limitə düşür və bu limit məsələsi mən yenə, yəni sizin vasitəniz üzərində burdan yenə səslənirəm, yəni bu Dövlət İmtahan Mərkəzinə ya da Təhsil Nazirliyinə. Yəni bu limit məsələsinə bir də təkrar baxılmalıdır. Çünki əgər limit məsələsinə baxılmasa, yəni orada ancaq və ancaq limitli ixtisaslarda çox ciddi rəqabət olacaq. Yəni adi istədiyim də məsələn birinci qrupun limitli ixtisası ekologiya mühəndisliyidir, melorasiya mühəndisliyidir ya da aqrar sahənin aqronomluğudur, aqromühəndisliyidir, zoomühəndisliyidir. Yəni inanın mənə ki, bu ixtisasların balı qalxacaq. Bir içində bəlkə bir elə ixtisas olacaq ki, onun balı bir 70 bal, 80 bal qalxacaq. Ona görə bu məsələ biraz ciddi analiz olunmalıdır və o limit məsələsinə düşünürəm ki, mütləq şəkildə yenidən baxılmalıdır. Söhbətimizə qayıdacağıq İlkin müəllim, amma bizə bura yazıb göndərən, maraqlanan insanlar da var. YouTube səhifəmizə yer gəlmişkən sizi maraqlandıran sualları qeyd edə bilərsiniz. Vaxtımız çərçivəsində çalışacağıq ki, bir çox sualları cavablandıraq. Salam, 450 balla Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin kompüter mühəndisliyinə qəbul ola bilərəmmi? Azərbaycan bölməsinə olar. Yəni Azərbaycan bölməsinə düşər. Kompüter mühəndisliyi adnusuda İngilis bölməsi də var, Azərbaycan bölməsi də var. İngilis bölməsinə çətin olar, amma Azərbaycan bölməsinə düşər. Yəni ehtimalı var. 555 balla UNEC kompüter mühəndisliyi Azərbaycan dili tədris pulsuz maraqlanır. Yəni onsuz da mən onu belə izah edeyim. Burdan yəni elə valideynlərə də deyim. Onsuz da eri alt qrupunda Gülnar xanım, yəni eri dediyim bu IT sahəsində olan ixtisaslardır. Orada 7 dənə ixtisas var. İnformasiya texnologiyalarıdır, kompüter mühəndisliyidir, informasiya təhlükəsizliyidir, informatika müəllimiyidir, riyaziyyat informatika müəllimiyidir. Bu ixtisaslarda dövlət sifarişi o qədər çox olur ki, yəni onlarda pullu qalmır. Məsələn, UNEC-də İqtisad Universitetində pullu ola bilməz, mümkün deyil. Yəni abituriyent əgər ora qəbul olacaqsa, elə pulsuzuna qəbul olacaq. Yəni bu dəqiqdir. Və bu ildə orada biraz plan yerlərində artım var. İngilis bölməsi də açıblar. Məsələn, elə UNEC-də kompüter mühəndisliyinin İngilis bölməsini də açıblar. Ona görə düşünürəm ki, yəni ballar o aralıqda biraz qalxacaq. Yəni 550-dən yuxarıda ballar da qalxma olacaq. Amma yenə də yoldaşımız yəni 550 balla düşər. Yəni düşünürəm. Mən burada baxıram, bir çox bizə yazan şərhçilər, şərhlərdə də baxıram, yüksək ballar qeyd olunub. Yəni məsələn, yenə də 580 ballan informatika ixtisaslarına qəbul olma şansı nə qədər də sual verir bizim izləyicimiz. Yəni, heç bir problem yoxdur, qəbul olacaq. Yəni indi orada sadəcə olaraq universiteti ixtisası məsləhətləşmək lazımdır. Yəni mütəxəssisdən məsləhət alıb, yəni bir fikirlərini alıb seçim eləmək lazımdır. Amma qəbul olmaq problemi yoxdur yəni. Bir sual da səsləndirim. 4-cü qrup 545 balla Naxçıvan stomatologiya pulu düşə bilərəmmi? Düşünürəm ki, yəni bu il orada yəni pulu qalmayacaq. Keçən il məsələn orada dövlət sifarişi çox artmışdı. Əslində 545 balla siz oxuyanda mən düşündüm ki, yəqin Naxçıvan tibbini deyəcək. Yəni elə hazırlaşdım deyəm ki, yox, təəssüf ki, bu il qəbul ola bilməz, amma stomatologiyasına düşə bilər. Yəni ehtimalı var. Stomatologiya istəyirsə olar. Səhv suallarla bağlı istəyirəm sualımızı cavablandırasınız. Birinci, ikinci və üçüncü qrup üzrə, mən bildiyimə görə qruplar üzrə bir xeyli danışdınız, müzakirələrinizə də baxdım. Bəs birinci və dördüncü qrup üzrə? Səhv suallar var idi mi bu dəfə? Əslində, yəni ikinci, üçüncü qrupların imtihanlarında, üçüncü qrupların Azərbaycan dili suallarında biz burada da onu müzakirə elədik. Amma birinci, dördüncü qruplarda səhvlik yoxdur. Yəni, dünən imtihandan sonra mən özüm də elə sualları nəzərdən keçirdim. Əslində, əsas mən riyaziyyatın suallarına baxdım. Amma mənim bildiyim qədərilə fiska suallarının birində Dövlət İmtihan Mərkəzi etalon cavabları verəndə orada sualların birində yəni düzgün cavablarını cavablardan birini yanlış verilmişdi. Yəni bir o problem var idi. Amma belə suallarda konkret olaraq səhvlik olmamışdı. Yəni bir problem yox idi. Sadəcə olaraq yenə də deyirəm bayaq da onu dedik. Yəni sualların səviyyəsi bəli ciddi müzakirə mövzusudur. Yəni ikinci cəhd üçün, şans imtahanı üçün o səviyyədə olmağı biraz yaxşı olmadı. Yəni uşaqlar üçün kifayət qədər problem yaradacaq. İmtahanlar yekunlaşdı. Artıq nəticələr bəlli olacaq bir neçə gündən sonra daha konkretləşəcək və mən belə başa düşürəm ki, bu ağır imtahanlardan danışırsınız bayaqdan. Bizim abituriyentlərin çoxusu balları ilə baş-başa qalanda artıq xarici universitetlərə də üz tutacaqlar. Bu Türkiyə, Polşa, Gürcüstan və digər ölkələrin universitetləridir. Məsləhətləriniz nədir? Bax belə halda bizim abituriyentlərimizə. Çox təşəkkür edirəm, həqiqətən yəni, yaxşı bir yerə toxundunuz. Yəni, bugün elə imtihan olandan sonra da mən bir çox valideynlə də o barədə danışdıq, görüşdük.
Bu burada belə bir məsələ var. Bizim yəni indi istər istəməz valideynlər narahatdılar. Məsələn bayaq mən elə bura gələndə də yolda bəlkə bir yarım saat bir valideynlə söhbət elədim. Yəni danışdım. Mən başa düşürəm. Valideyn narahatdır, çox narahatdır. Açığı deyim də, yəni burdan belə bir şey var. Yəni oğlan uşaqları üçün bir əskərlik məsələsi var. Ümumiyyətlə hələ yaş da yəni 18 yaşa tamam olan uşaq əskərliyə gedir, qayıdıb gəlindən sonra oxumaq, yəni təhsilə artıq o adamın marağı demək olar ki ölmür. Yəni heç maraqlı olmur ona. Yəni heç təzən gedib oxusun, hazırlaşsın, yəni bu olmur. Uşaq indi oxuya bilirsə oxusun. Çox təəssüf ki bizim hal-hazırda universitet qəbul sistemimiz elədir ki, biz elə bil ki bilə-bilə o uşaqların qabağını kəsirik. Burada məsələ nədir? Problem nədir? Mən bunu belə biraz izah edeyim sizin icazənizlə. Yəni uşaq bu dəqiqə ən böyük problem ondan ibarətdir ki, abituriyent limitə düşür. Abituriyent yəni blok imtahanında 400 baldan 100 baldan aşağı yığan kimi limitə düşür. Birinci qrup olsun, ikinci qrup olsun, üçüncü qrup, dördüncü qrup. Bu il bu 4 dənə qrupun hər birində limitə düşən abituriyent sayı mən sizə əmin edirəm ki, indiyə qədər olmamış bir saydır. Yəni burada elə bir konkurs olacaq ki, buraxılış imtahanından abituriyent yığıb 120 bal, 130 bal, 140 bal, 150 bal, amma gəl blok imtahanından 50 balı belə keçə bilməyib ya da 50-ni keçib limitə düşüb. Bu abituriyentlər avtomatik olaraq Azərbaycanda universitetə qəbul ola bilmirlər və valideyn artıq çarəsiz qalır, alternativ variantlar atır. Bu alternativ variantlar nədir? Təbii ki, ortaya attestatla yox, xaricə təhsil məsələsi biraz belə deyim də müzakirə olması bir məsələdir. Xaricə təhsil bir neçə üsulla var. Biri var ki, abituriyent gedir birbaşa olaraq xarici təhsilə hazırlaşır, SAT imtahanına girir, bəli, ya da IELTS imtahanına girir, IELTS puanını alır, SAT skorunu alır, ona görə xarici universitetlərə müraciət eləyir və gedir yaxşı bir top universitetlərin hər hansı birində təhsil alır. Amma bir də var ki, çarəsizlikdən abituriyent məsələn üst tutur elə ən çox, yəni əsas kütlənin olduğu qardaş Türkiyə dövlətinə. Orada attestatla bizim abituriyentləri qəbul eləyirlər. Heç nə lazım deyil. Bir dənə orta məktəbki attestat. Və ora getdikləri universitetlər, bəli, dövlət universitetləridir. Yəni Azərbaycanda da o universitetlərin diplomları tanınır. Maşallah bizdə hal-hazırda həddindən çox sayda xarici təhsil şirkətləri var. Bəli. Sağ olsunlar, işlərində görürlər. Mən onun bir şey demirəm. Bəlkə də valideynlər, abituriyentlər də dəstək olar. Amma məsələ nədədir? Burada, məsəl üçün, 100 bal yığıb universitetə qəbul ola bilməyən abituriyent gedib Türkiyədə hər hansısa bir universitetdə təhsil ala bilmir, oxuya bilmir. Mümkün deyil. Yəni ora göndərilən əlbəttə ki, türk dilin, yox bu abituriyent düşünün də, belə biraz bəlkə kobud deyəcəm. Demək problem bir dil problemi olur. Həm dil problemidir, həm də ki, oradakı sistemlə bizim sistem biraz fərqlidir. Bəli. Orada təhsil almaq da fərqlidir. Yəni biraz belə bəlkə mən biraz kobud izah eləyəcəm, amma yəni gərək belə deyim də, yəni mazur görsünlər valideynlər də, amma istəyirəm ki, çünki mən bununla kifayət qədər çox rastlaşıram. İnanırsınız ki, valideyn o qədər xərc çəkir. Yəni burada özü də bunu bir dən belə təmtaraqla şey eləyirlər ki, təhsil haqqı bizim pulla 800 manat, 1000 manat. Pis yəni, tərəfi bunun, nədir? Yox, pis tərəfi odur ki, orada yaşayış xərcləri kifayət qədər bahadır. Hı-hı. Yəni evlərin kirayəsi bahadır. Nə bilim, qida bahadır. Türkiyədə maşallah inflyasiya kifayət qədər yüksəkdir. Antireklam eləyirsiniz. Yox, yox. Məsələ nədədir? Mən burdan nə üçün deyirəm? Yəni valideynlərə onu deyirəm ki, bu abituriyentlər üçün çıxış yolu deyil. Bu əksinə daha da bir problemdir. Abituriyenti bir də o şirkətlərə müəyyən qədər pul ödəyirlər, göndərirlər Türkiyəyə ya da Gürcüstan olsun. Əsas kütlə Türkiyəyə gedir, ona görə deyirəm. Və düşünün, yenə deyirəm. Bura gedən abituriyent attestatla gedir. Bura gedən abituriyent müəyyən bir bal yığıb, müəyyən bir nəticəsi olan abituriyent deyil. Yəni bu abituriyent əgər Azərbaycandakı imtahandan 100 bal yığa bilməyibsə, bu abituriyentin gedib Türkiyədə, məsəl üçün deyirəm, ekonomi oxumaq kimi bir şansı yoxdur. Yəni demək istəyirsiniz ki, artıq xərcidir və sonra yenidən onsuz da qayıdacaqlar yenə də. Ora gedən abituriyentlərin 60% oxuyub bitirə bilmirlər. Valla 5 il, 6 il, 7 il orada qalan abituriyentlər var. O valideynlər yazıqdır. Yəni mənim özüm nə qədər o yəni o valideynlərlə rastlaşıram ki, adam gəlir ki, müəllim, uşaq Türkiyədədir, qalıb indi bir semestrə 8 dənə kəsri yığılır. Yəni bununla nətər eləsin, nətər bitirsin. Ona görə hələ bir də üzr istəyirəm, yəni mən biraz uzatdım, bir məsələni də qeyd edeyim. Bir də bəzi buyurun. Qısa bir ara istəyirəm sizdən icazə, çünki suallar göndərənlərdə çoxdur. Mən belə başa düşdüm ki, bu sizin ağırlı yerinizdir. Amma qayıdacağıq sizin söhbətinizə. Demək, A-da riyaziyyat yoxsa B-du riyaziyyat müəllimliyi qeyd eləyib. Bu sual belə tam da mənim üçün olan bir sual oldu. Mən özüm Bakı Dövlət Universitetinin riyaziyyat müəllimliyi ixtisası məzunuyam. Mən oranı bitirmişəm. Ada Universitetində riyaziyyat ixtisası birinci riyaziyyat müəllimliyi deyil. Məndən soruşursunuzsa, mən olan ikisinin də, yəni izah eləyim hər ikisinin fərqləri nədədir, o fərqi izah eləyim.
Ondan sonra abituriyentimiz özü də qərar verə bilər. Adam Universitetindəki riyaziyyat ixtisası abituriyentimizə yəni çox güclü bir riyaziyyatçı olmaq imkanı vermir. Amma çox güclü bir məsələn araşdırmacı olmaq imkanı verir. Çünki ona çox yaxşı ingilis dili öyrədəcək və çox yaxşı əlaqələr yaratmağına imkan verəcək. Amma Bakı Dövlət Universitetindəki riyaziyyat müəllimi həmin abituriyentimizi çox yaxşı bir riyaziyyatçı kimi yetişdirəcək. Bir də müəllimlik ixtisası verəcək ona. Yəni mənə görə mən olsam, mən şəxsən Bakı Dövlət Universitetinin riyaziyyat müəllimini yazaram. Çünki riyaziyyatın beşiyi oradır, riyaziyyatın yeri oradır. Yəni oradakı professor müəllim heyəti Azərbaycan riyaziyyatının son belə deyim də o magikanlarıdır. Onlar oradadılar. Amma adanın üstünlükləri nədir? Birincisi müəllimlik deyil, pedaqoji şey vermir. Adada istiqamət vermir, sırf riyaziyyatdır. Amma üstünlüyü ondan ibarət ki, bayaq dedim. Məsələn, çox rahat şəkildə xaricə çıxış ola biləcək. Çox yaxşı xarici əlaqələr yaranacaq. Yəni bayaq dedim, çox güclü bir riyaziyyatçı olmayacaq. Amma çox yaxşı bir araşdırmacı ola biləcək. Yəni, riyaziyyatçı araşdırmacı ola biləcək. Belə suallar çoxdur. Yəni, ADA riyaziyyat yoxsa BDU riyaziyyat? Və siz bu sual artıq cavab vermiş oldunuz, BDU riyaziyyat. 330 balla Azərbaycan Texniki Universiteti pulsuza qəbul ola bilərəmmi? Əslində qrupu bilmədim. Yəni, abituriyentimizin, yoldaşımızın. Yəqin ki, birinci qrupdur. Yəni, RK ya da ERI olduğunda bilmədim. Amma ixtisas fərqi yoxdursa 100% qəbul olar. Heç bir problem yoxdur. Yəni, əgər ixtisas fərqi yoxdursa. Aydındır. Bayaq sizə söz verdim ki, xaricdə təhsilə qayıdacaq, amma çox az vaxtımız var. İlkin müəllim, xahiş edirəm, yekunlaşdırın və bir sual da elə siz bu suala cavab verin xaricdə təhsillə bağlı. Əgər indi hər bir şey belə fikirləşərlərsə valideynlər və övladını xarici göndərərlərsə, diabı təhsil yaxşıdır yoxsa əyani? Elə bax, əslində bayaq mən o mövzuya toxunmaq istəyirdim, yəni belə sizlə danışanda. Bir də indi Azərbaycanda belə bir şey yaranıb, yəni qiyabi təhsil və hətta bəzi, məsələn, universitetlərin, Türkiyədəki universitet, Azərbaycandakı proqramımı deyim, yəni filial deyirlər, nədirsə. Məsələn, Anadolu Universiteti var, Bakıda fəaliyyət göstərir, bilmirəm, filialdır, proqramdır, nədirsə. Məsələn, Atatürk Universitetinin bir proqramı fəaliyyətə başlayıb. Mən qətiyyətlə, hələ o abituriyentlər gedəcəklərsə, Türkiyədə təhsil alacaqlarsa, mütləq gedib əyani təhsil alsınlar. Çünki qiyabi təhsilin Azərbaycanda diplomu tanınmır. Yəni tanınmır deyə bir şey yoxdur, rəsmi olaraq tanınmır deyə bir şey yoxdur. Amma onu tanıtdırmaq olmur. O abituriyentlər qiyabi təhsil Türkiyədə alıb, qiyabi təhsilə gəlib burada Təhsil Keyfiyyət Təminatı Agentliyində diplomlarını nostrifikasiyadan keçirtməlidir. Və o diplomlar orada keçmir. Ümumiyyətlə, Azərbaycandakı, əsas elə ona toxunmaq istəyirəm. Çünki həqiqətən valideynlər belə sözün yaxşı mənasında yazıldılar. Valideynlər çox əziyyət çəkirlər. Yəni, Azərbaycandakı o Türkiyə universitetlərinin filialıdırmı deyim, proqramıdırmı deyim, ofis nədirsə, onlara qətiyyən getməsinlər. Çünki onlar ümumiyyətlə tanınmır. Məsləhət görərsiniz belə halda. Ancaq əyaniyə qəbul olsunlar. Gedirlərsə də. Gedirlərsə. Xan, gedirlərsə də. Ancaq və ancaq əyani gedib, artıq yenə bir də bunu da valideynlərə deyim, çox xahiş edirəm. Yəni ən azından uşağa baxıb uşağı göndərsinlər. Yəni valideyndən yaxşı o uşağı tanıyan yoxdur. Yəni valideyn bunu bir götür-qoy eləsin ki, bu uşaq ki burada oxuya biləcək yoxsa oxuya biləcək. Onlar peşə təhsilinə yönəlsinlər deyirsiniz. Əlbəttə ki. Yəni niyə də olmasın ki? Qoy uşaq getsin, lap oğlan uşağıdır. Bax belə deyim də. Oxumadı bu uşaq. Bunu Türkiyəyə göndərib Gülnar xanım, orada inanırsınız mən nə qədər elə valideyn görürəm. Yəni adam 7 ildir gedib ora pul töküb, yəni ayda ən azı 500 manat xərci çıxır, ayda uşağın təkcə yaşaması üçün. Yaşam və yaşayış geyim xərcləri. Və 7 il uzanır, 8 il uzanır, 9 il uzanır, axırda diplomunuz adına alamır. Az-az, indi az-az uşaq var ki, oradan gedib diplom alıb gələ bilir. İlkin müəllim, mən artıq efiri yekunlaşdırmalıyam, çünki vaxtımız artıq sona çatır. Amma söz verirəm ki, gələn dəfə görüşən zaman, yəni bu studiyada sizinlə elə bu məsələni yenidən gündəmə gətirib söhbətimiz davam etdirəcək. Bu demək olar ki, daha çox bu barədə danışdıq, xaricdə təhsillə bağlı. Yəni mən də elə təşəkkür edirəm sizə. Çünki valideynlərin, bizim özümüzün də aldığımız sualların çoxluğu ondan ibarətdir. Yəni nə qədər kömək edə bilsək, o qədər yaxşı. Çox sağ olun, minnətdaram gəldi, suallarımızı cavablandırdıq. Dostlar, bugünlük bu qədər. Abituriyent verilişi efirdə idi. İnşallah görüşərik. Özünüzə yaxşı baxın. Sizə uğurlar.